Ağstafaca hidroqovşağında kifayət qədər su toplanıb. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyindəki Ağstafaca hidroqovşağının istismar idarəsinin balansında olan su anbarı və anbardan çıxan 2 ədəd sağ və sol magistral kanallarla birlikdə qərb bölgəsinin ən böyük hidrotexniki qurğusudur. Su anbarının əsas fəaliyyət istiqaməti sel və yağış sularını toplayaraq quraqlıq və suvarma mövsümündə Qazax, Ağstafa, Tovuz və Şəmkir rayonlarının 57,5 min hektar əkin sahələrini suvarma suyu ilə təmin etməkdən ibarətdir. İlin əvvəlindən başlayaraq suvarmanı uğurla aparmaq üçün bütün lazım meliorativ tədbirlər görülüb və hazırda davam etdirilir. Anbarın su tutumu 127 milyon kubmetrdir. Buradan su götürən kanalların su buraxma qabiliyyətləri saniyədə 38 kubmetr, uzunluqları isə 69 kilometrdir. Kanalların üzərində 124 ədəd hidrotexniki qurğu yerləşir. Hal-hazırda durduğumuz ərazi Ağstafa Sağ Salimacılar kanalının Piket 223, Piket 251-ci hissəsidir. Kanal uzun müddət istismar olunduğundan burada beton üzülük yararsızlaşmışdır, aşınmışdır. Cari təmir hesabına burada betonlama işləri görülür. Bizim cari təmir planımıza əsasən, istismar planına əsasən Sağ Salimacılar kanalında Piket 64, Piket 74 hissələrində və Toz rayonunun Piket 456, Piket 476-cı hissələrdə əsaslı təmir işləri planlaşdırılır. 2025-ci ilin əvvəlindən bugünədək rayonlara 112,7 milyon kubmetr suvarma suyu verilib ki, bunun da 37,3 milyon kubmetri Qazax, 55,7 milyon kubmetri Ağstafa və 19,7 milyon kubmetri Tovuz rayonlarının payına düşür. Hazırda anbarda 46 milyon kubmetr su ehtiyatı mövcuddur və 2025-ci ilin payız suvarma mövsümünə hazırlıq işləri görülür. Suvarma mövsümünü uğurla başa çatdırmaq üçün nöqsan və çatışmazlıqlar aradan qaldırılır.